Səlim Müslümovun ardınca Hacıpala Abutalıbov da həbs edilir. Bakı Şəhər İcra Hakimiyyətinin sabiq rəhbərinin fəaliyyəti araşdırılır. Bakı Şəhər İcra Hakimiyyətinin sabiq rəhbəri, ex-başnazirin müavini Hacıbala Abutalıbov həbs oluna bilər. Sosial şəbəkələrdə yayılan məlumata görə, Bakı Şəhər İcra Hakimiyyətinin rəhbəri vəzifəsində çalışarkən, çoxsaylı qanun pozuntusuna yol verən Hacıbala Abutalıbovun keçmiş fəaliyyətinin araşdırılmasına qərar verilib. Məlumata əsasən, bu məqsədlə artıq komissiya yaradılıb. Bildirilir ki, bu araşdırmaların nəticəsi olaraq sabiq merin çoxsaylı qanunsuz əməllərin ortaya çıxacağı şübhə doğurmur. Bu isə onu deməyə əsas verir ki, Hacıbala Abutalıbovun tezliklə cinayət məsuliyyətinə cəlb olunma ehtimalı yüksəkdir.